Videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Tanınmış ilahiyatçı Məşədi Dadaş məscidinin imamı Hacı Şahin Həsənli dünyasını dəyişib. Bu barədə onun rəsmi Facebook səhifəsində məlumat verilib. Böyük hüzn və kədərlə bildirmək istəyirik ki, bu gün səhər saatlarında Hacı Şahin Həsənli dünyasını dəyişdi. İctimaiyyətə əlavə məlumat veriləcək. Qafqaz İnfonun əldə etdiyi məlumata görə, Hacı Şahin səhər saat 5-dələrində Yasamal rayonunda yerləşən evində dünyasını dəyişib. O, bu gün dəfn ediləcək. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin Həsənli həmçinin Qafqaz müsəlmanları idarəsinin səlahiyyətli nümayəndəsi idi. Allah rəhmət eləsin. Azərbaycanda və dünyada olan ən son xəbərlərdən xəbərdar olmaq üçün Azərbaycan TV kanalına abunə ol və bəyən.